Nəsrov Cavanşir Tofiq oğlu. Bizə müraciət etmişsiniz, bunun səbəbi nə idi? Sizə müraciətdə mənim oğlum narkoloji xəstədir. Körülü sürətə aparıb, Zıx şöhsəsində yerləşən Respublika narkoloji xəstəxanasına təhvil vermişəm müalicə üçün. Uşağa sıraha gün yemək aparmışam, sigaret çay aparmışam, yarı-yarı bölüblər vermirlər. Mənim şəhətim bulunadır. Əgər bu qadağadırsa da, Niyə sigaretin bir paskasını verirlər, ikinci paskayı vermirlər? Siz götürürlər də onu? Götürürlər, bəli. Yazsın yuxarı tablonu qoysun ki, gündəlik bir paska sigaret. Adanaz və çay paket aparmışam. Əgər bu məsləhət döyüsə də nəsə eləyirlər bu çayla, 3-3 ver gün ərzində. Nəinki absolutun heç nə verməmək. Bəs müraciət edəndə nə deyirlər? Müraciət edəndə deyirlər ki, ola bilməz elə bir söhbət. Çay qadağadır, gündə 3-4 dənə. Mən də deyirəm, qadağadırsa da, mənim yanımda deyirəm ki, ay valideyn, ayaqsa qalay əmi. Bu şeylər qadağadır, gündə 2 dənə, 3 dənə. Mən də gündə 2 dənəmi gətirim, 3 dənəmi gətirim. Deməli, sigaret götürürlər, çay götürürlər, bir də nəyə götürürlər? Meyvəni də yarı bölüblər. Dünən 32-33 matlıq pazarlıq eləyib aparmışam. 17-18 matlıq malı uşaqla, telefonla danışıram. Yəni, danışıq sərbəstdir. İstədiyim vaxtı zəng edib evdən, hər telefonla danışmaq mümkündür. Bu cəhətləri yaxşıdır. Uşaq deyir ki, yata deyir, bu şeylər gəlməyib. Deyirəm, nə tərbə, kağızın içində, sumkanın içində kağız yazıb qoymuşam. Sən də sizə sumkanın? Həmin kağız da budur, bu cürümdə. Yemək vermək üçün propiskusu mən və yaxud etibar elədiyim liboy bir vətəndaş bunu göstərib yeməyi verə bilər. Görüş yox, yeməyi təqdim edə bilər. Bu da sizin aldığınız? Hə, bu da mənim aldığım günlə, səhər günü üçün. Bir paska sigaretdir, adı razı bu. Sigaret qoy. Çay qoymuşam, kalbasa qoymuşam, konfet qoymuşam, qardalı sütürq alıb pişmiş almışam, alma, spraytdir, piçonludur, çörəkdir, qənddir, pomidordur, xiyardır, meyvə qarışıqdır, çəkələkdir bir ədəd, bir də qab qarışıqdır, çəngəl olmamaq şərtindən, bıçaq olmamaq şərtindən. Çəngəl bıçaq qoymuşam. Çəngəl bıçağı özləri deyiblər ki, qadağadır, ona görə aparmamışam. İndi xahiş edirəm ki, imkanımız olan kimi, laf mənim iştirakimlə gedək bu məsələni araşdıraq. Əgər qadağadırsa da bunu niyə qəbul edirsən? Gətirmişəm, sumkamı aç, denəm ki, axsaqqal, ay, bunlar yasaqdır. Mən də götürüb aparım, qoyum evimə. Bəyax, biz həkimlə görüşdük, bəli. Bəli. O bildirdi ki, şeydir, bunlar indi götürdərsə, orada qalxıda götürdürdü. Bəli. Həkim kollektivindən mən heç birinə narazı tövürəm. Uşağın özünü də danışdırıram, telefonla danışırıq ki, həkimlər baxır, minən, dərmən, müalicən deyir, əla bir vəziyyətdə. Azad doktor var, tanımıram kimdir, nəçidir, haradır, bəli, çox gözəl, qabiliyyətli insandır. Ağırlı tövsiyələr verir uşağa, tərbiyyələndirir. Lazım olanda iş vaxtından sonra evinə gedir, bir iki saat istirahat edilən üçün mən ev nömrəmi yığır, əl telefonumu yığır, danışır ki, aqsaqqal, bax, vəziyyət belədir, bugün bu şeylər oldu, bugün bu şeylər oldu, sən gelib uşağına məlumat ala bilərsən. Və dedikləri də əla bir super vəziyyətdə, uşaqda da reləyiş var. İndi bu problemləri yaradan şeydir. Ancaq qapıda duran mühafizə xidməti. Onlar idi. Bəli, mühafizə xidməti. Əgər gələ deyirəm, qadağatsa da mən o beşi gətirib göstərəndə desin ki, əmi, bunlar olmaz.